Belə, indi isə bayaq söz verdiyimiz kimi demək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbov bizim xəttdədir, telefon xəttindədir. Bilmirəm, Skype əlaqəsidir, yoxsa telefondur, Skype-dır. Bəli, Fazil bəy. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necəsiniz Fazil bəy? Sağ olun. Yaxşı olasınız. Bugün çox aktual bir mövzuda danışacağıq. Bilirsiniz ki, artıq işsiz insanlara da müavinətlərin, yardımların verilməsi barədə qərar qəbul edilib və bunun üçün yəni bu işsiz insanların sistemə salınması, təşkil edilməsi, bax bu yardımın verilməsini necə təşkil edəcəksiniz? Bax bundan istəyirəm ki, çox belə qısa və yığcam danışa bilək. Buyurun. Təşəkkür edirəm. Cənab Prezident, nazirlər təsdiq etdik planına əsasən mərkəzlərində işsiz qeydiyyatdan keçirilən vətəndaşlarımızın Fazil bəy, çox üzr istəyirəm, bizə çox keyfiyyətli belə bir səs lazımdır. İndi biz onun üzərində işləyəcəyik. Görək nəyə görə alınmadı. Çünki mən bilirəm ki, indi bəlkə milyonlarla insan gözləyir bax bu cavabları. Onu deyim ki, yəni işsizlik qeydiyyatında olmayan insanlar yardım almaq üçün qeydiyyata düşməlidirlər. Bu mənim bilgimdir, amma Nazirliyin əməkdaşı, mətbuat xidməti rəhbəri Fazil bəy daha ətraflı bu barədə məlumat verə bilər. Biz bir qədər sonra yenidən cəhd eləyəcəyik ondan əlaqəni bərpa etməyə. İndi isə başqa bir xəbərlə sürətlə verilişimizi davam etdiririk. Koronavirusa yoluxan Böyük Britaniyanın baş naziri Boris Johnsonun vəziyyəti heç də yaxşı deyil. Bilirsiniz ki, reanimasiyaya yerləşdirilibdir. Baş nazirin ofisindən məlumat verilib ki, o hökuməti müvəqqəti olaraq Xarici İşlər Naziri Dominik Raba tapşırıb. Böyük Britaniyanın baş naziri Boris Johnson reanimasiyaya yerləşdirildi. Baş nazirin ofisindən bu barədə məlumat verilib. Bildirilib ki, koronavirusa yoluxan Johnsonun vəziyyəti ağırlaşdığından həkimlər onun təcili olaraq reanimasiya şöbəsinə köçürülməsinə qərar veriblər. 55 yaşlı hökumət başçısının müalicəsi bundan sonra paytaxtdakı Müqəddəs Thomas xəstəxanasında davam etdiriləcək. Xarici İşlər Naziri Dominik Raab deyib ki, baş nazirin müalicəsi xüsusi nəzarət altındadır və səhhətində hər hansı bir dəyişiklik olarsa ictimaiyyətə məlumat veriləcək. O, Johnsonun tezliklə sağlamlığına qovuşacağına ümid var olduğunu qeyd edib. Hökumətə isə müvəqqəti olaraq Dominik Raab başçılıq edəcək. Boris Johnsonun dəftərxanasında verilən açıqlamaya görə bunu baş nazirin özü Xarici İşlər Nazirindən xahiş edib. Qeyd edək ki, martın 27-sində Boris Johnsonun infeksiyaya yoluxduğu məlum olub, elə həmin gün hökumət başçısı ev şəraitində karantinə alınıb. Aprelin 5-də isə baş naziri yüksək hərarətlə xəstəxanaya yerləşdirilib. Downing Street 10, belə deyək də, Birləşmiş Krallığın əsas qapısı, biz deyərdik 40-cı qapısı. Oradır və çox qəribədir ki, neçə illərdən sonra ilk dəfə olaraq bu Downing Street 10 qapısını baş nazir deyil, xarici işlər naziri döyülü və taqqıldatdı, belə deyək, və müəyyən səlahiyyətlər keçdi xarici işlər naziri. Bu, görünməmiş hadisələrdir. Pandemiya dövrü, bax, bu cür möcüzələrlə bol olan hazır olaq, bax bu möcüzələr hər halda xaricdə çox olacaq. Bizim gerçəkliyimizdə də maraqlı yeniliklər baş verdi. Bildiyiniz kimi, Prezident İlham Əliyev növbəti əf sərəncamını imzalayıb və artıq sərəncamının icrasına start verilib. Əməkdaşımız Ramal Abdullayev cəza çəkmə müəssisələrindən birindədir və prosesə necə əməl edilir, yəni icra edilir bu sərəncam necə, onu izləyir və son məlumatları Ramaldan öyrənəcəyik. Ramal? Hər vaxtınız xeyir olsun İlhamiyyə xanım. Həmid bəy, sizi də salamlayıram. O cümlədən bizi izləyən tamaşaçıları da salamlayıram.
Qeyd edim ki, ötən gün Prezident İlham Əliyev bir sıra məhkumların əfv olunması ilə bağlı sərəncam imzaladı və sərəncamın bu humanist addımın atılması ilə 176 məhkum azadlıqlarına qovuşacaqlar. Onlardan 165-i kişi, 11-i qadındır ki, onlar da cəzalarının çəkilməmiş hissəsindən bugün azad edilirlər. Xatırladım ki, bu sərəncam koronavirus infeksiyasının yayılması ilə əlaqədar yaşına və səhhətinə görə xüsusi qayğıya ehtiyacı olan yaşı 65 və ondan yuxarı olan şəxslərə şamil edilib. Əf məsələsinə baxılarkən məhkumların ailə üzvlərinin və onların özlərinin müraciətləri, o cümlədən səhhətləri, törətdikləri cinayət, həbsxananın daxili nizam-intizam qaydalarına necə əməl etmələri, bütün bunlar hamısı araşdırılıb. Hazırda səhər saatlarından əfvin icrasına başlanıb və biz də bunu yaxından izləyirik. Mən qeyd edim ki, hazırda biz Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətin 2 saylı cəza çəkmə müəssisəsinin qarşısındayıq. Biz əvvəlcə həbsxananın daxilində canlı yayım etmək istəsək də həbsxana rəhbərliyi bizə bildirdi ki, bu həbsxananın daxili nizam-intizam qaydalarına ziddir və bu olmaz. Bu məqsədlə də biz elə həbsxananın qarşısından canlı yayım etməyə qərar verdik və qeyd edim ki, aldığım məlumata görə bu həbsxanadan 9 nəfər şəxs öz azadlığına qovuşacaq. Onlarla bağlı hazırda içəridə müəyyən sənədləşmə işləri həyata keçirilir ki, bir neçə dəqiqədən sonra həmin şəxslər tikanlı məftillərlə əhatələnmiş 4 divar arasından öz azadlıqlarına qovuşacaqlar. İlhamə xanım, onu da əlavə edeyim ki, həmin şəxslərdən bir neçəsi ilə biz həbsxana daxilində söhbət etmək imkanımız oldu və mən bir Azərbaycan vətəndaşı kimi onlara bildirdim ki, ölkə ərazisində bu koronavirus infeksiyasının yayılması ilə əlaqədar xüsusi karantin rejimi tətbiq edilib və onlar da azadlığa çıxdıqdan sonra buna ciddi şəkildə əməl etməlidirlər və həmin şəxslər də bildirdilər ki, bundan məlumatları var, əməl etməyə çalışacaqlar. Onu da əlavə edim ki, İlhamiyyə xanım, həmin şəxslərdən Ədliyyə Nazirliyinin Baş Tibb İdarəsinin həkimləri də müəyyən yaxmalar götürüblər və onlarda hər hansı bu virusun olub-olmaması ilə bağlı yaxın günlərdə təbii ki, ictimaiyyətə bununla bağlı da məlumat veriləcək. Bir şey də əlavə edim ki, elə mənim həmkarım Elmin Bayramlı da mənimlə paralel olaraq digər həbsxanadadır. O da 10 saylı cəza çəkmə müəssisəsində bu əfvin icrasını yaxından izləyir və bu barədə ətraflı məlumatı, ətraflı süjeti Xəzər Xəbərin əsas buraxılışında, yəni ana buraxılışında izləyə biləcəklər. İlhamiyyə xanım. Təşəkkür edirəm Ramal. Mən ümumiyyətlə izləyəcəyik bu xəbərin necə icra olunması, bu sərəncamın necə icra olunması düşünürəm ki, hamımız üçün maraqlıdır və mən də hesab edirəm ki, bu zəruri bir addım idi. Əminəm ki, bax, bu addımı da həmin insanlar, azadlığa qovuşan insanlar dəyərincə qiymətləndirəcəklər. Bu həm humanizm addımıdır, həm də onların əslində həyatının mühafizəsi üçün atılmış bir addımdır. Belə, sizə isə təşəkkür edirəm. Həm də haqq ədalət rəmzidir. Bu çətin günlərdə çox vacibdir. Çox vacibdir humanitar addımlar atmaq, humanistliyi göstərmək və çox gözəldir ki, ölkə prezidenti İlham Əliyev bunun cavabdehliyini bilir. Bilir hansı sahədə bax bu göstərişləri vermək lazımdır. Xalq da gözləyir. Ümidimiz odur ki, bu karantin surəti də göstərəcək ki, həmin dustaq heç bir xəstəlik olmayıb. Çünki bəli, onlar karantində qalacaqlar, mən belə başa düşürüm. Bəli, karantində qalacaqlar və həm də bu ona görə edilir ki, sonradan elə bir fikirlər çıxmasın ki, onlar yəni xəstəxanada belə bir virus var və xəstəxanadan gəlib. Və bu onların həbsində son qapalı bir mühit olacaq. Gəlin buna da ümid edək ki, sonuncu qapalı mühitdən də onlar üzə ağ çıxacaqlar. Belə, indi isə demək, bir daha xatırladım ki, bayaq cəhd etdik, əlaqə yaradaq. Demək, əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Fazil Dalıbovla indi bir daha cəhd edəcəyik. Ümid edirəm ki, bu dəfə keyfiyyətli belə bir bağlantı olacaqdır. Fazil bəy. Bəli, işləyirəm mən sizə. Bir daha sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Yəni, yenidən sualımı təkrarlayıram ki, bax, bu prezidentin fərmanı ilə işsiz insanlara ayrılmış yardım, bax, bunun alınması, bunun verilməsi daha doğrusu, prosesi başlayıb mı? Necə həyata keçirilir? Bu, mən biləyim ki, çox böyük həcmli bir işdir. Və siz necə görürsünüz bu prosesi, necə qiymətləndirirsiniz? Buyurun. Təşəkkürəm İlhamiyyə xanım. Bəli, cənab prezidentin sərəncamı ilə Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planına uyğun olaraq işsiz şəxslərə 190 manat həcmində
bir dəfəli ödəmənin verilməsi nəzərdə tutulub. Artıq bununla bağlı müvafiq prosedurlar müəyyən edilib. Müəyyən detallar üzərində işlər yekunlaşmaq üzrədir. Yaxın günlərdə bununla bağlı biz konkret açıqlama da verəcəyik. Və bir məlumatı bildirmək istəyirəm ki, son bir gün ərzində vətəndaşlarımız tərəfindən bəlkə də məlumatsızlıqdan kütləvi şəkildə bu istiqamətdə müraciətlər daxil olmaqdadır. İlk növbədə onu bildirmək istəyirəm ki, bu bir dəfəlik ödəmə işsiz şəxslər üçün nəzərdə tutulub. İşsiz şəxslər heç bir qazancı olmayan əmək qabiliyyətli şəxslər sayılır. Lakin müraciətlərin təhlili onu deməyə əsas verir ki, bəzi vətəndaşlarımız əmək müqaviləsində çalışan vətəndaşlarımız, vergi ödəyiciləri, sahibkarlar, torpaq pay mülkiyyətçiləri də müraciətlə edirlər və bu elektron sosial.az portalının əlavə yüklənməsinə gətirib çıxarır və real zərər çəkmiş vətəndaşlarımızın, yəni bu haqqı çatan vətəndaşlarımızın bu sistemdən yararlanmasına biraz əngəlləyir. Ona görə sizin efir vasitənizdə. Sizdə rəqəmlər var mı? Bir gün ərzində nə qədər müraciət olub, zənglər olub? Mən sizə deyim ki, gün ərzində təxminən 30-40 mindən çox müraciət daxil olur və bu da eyni anda, eyni dəqiqədə təxminən 3000-4000 müraciət daxil olur bununla bağlı və bildirmək istəyirəm ki, işsiz şəxslər, işsiz şəxsin qeydiyyatdan keçmək üçün müvafiq prosedur elektron sosial, e-sosial.az portala vasitəsilə həyata keçirilir. Vətəndaşlarımız bəzi saytlara daxil olurlar, o saytların yüklənməsinə gətirilir. Amma burada sırf e-sosial.az portalının imkanlarından istifadə edilir. Və burada yüklənmə olmayacaq? Yox, yəni demək istəyirəm ki, vətəndaşlarımız digər elektron hökumət portalına, icazə qovas portalına da səhvə müraciət edirlər, portalların da yüklənməsinə gətirib çıxarılır və burada xüsusilə qeyd etmək istəyirəm ki, müraciətlər xüsusi karantin rejimi dövründə qüvvədədir. Yəni bu bir gün, bugün, sabah ərzində müraciət yekunlaşdırılır. Belə aprelin 20-sinə də müraciət imkanları var vətəndaşlarımızın. Amma insanlar ona görə tələsirlər ki, onların artıq durumları kritikdir. Çünki bu xeyli vaxtdır bu davam eləyir və bayıra çıxa bilmirlər, işə gedə bilmirlər, qazancları yoxdur, ailə isə hər gün yemək yeməlidir. Fazil bəy, mən bilmək istəyərdim ki, bax bu qeydiyyat prosesində bağlı kifayət qədər şikayətlər gəlir. Orada məsələn, sürücülük vəsiqəsinin tələb olunduğu deyilir. Nə bilim, xarici pasportun tələb olunduğu deyilir. Bu nə qədər həqiqətə uyğundur? Yəni, xeyr, işsiz statusu almaq üçün müraciət bölməsində, anket nümunəsində elə bir bölmə tələb olunmur vətəndaşdan. Vətəndaşın real müraciəti, adı, familiyası, əks əlaqə nömrəsi qeyd edilməklə bu müraciət qəbul edilir. Sadəcə vətəndaşın fin nömrəsi istənilir və fin nömrə üzərindən digər informasiya ehtiyat sistemlərində vətəndaşın vəziyyəti araşdırılır. Onun vəsiqənin üzərində var aşağıda fin kod, elə mi? Bəli, aşağıda fin nömrəsini qeyd etməklə müraciətini edə bilər. Artıq Nazirliyin elektron sistemi tərəfindən vətəndaşın real imkanları öz avtomatik real vaxt rejimində araşdırılır. Bir şey də bildirmək istəyirəm ki, vətəndaşlarımız bir dəfəli ödəmə almaq üçün kütləvi şəkildə müraciət edirlər, bu da başa düşüləndə, amma burada müəyyən kriteriyalar da nəzərdə tutulur. Çünki bu qlobal problemdə real zərər çəkənlər üçün nəzərdə tutulan bir ödəmədir. Dövlətlər hər hansı bir sosial yardım alan vətəndaşlarımız da müraciət etməsi əbəs yerədir. Çünki onlar əgər iş alırlarsa, sosial... Bəli, mən belə başa düşdüm ki, işsiz kimi qeydiyyətdə olub, onsuz da demək, vəsait alan insanlara aid deyil. Onlar alacaqlar öz vəsaitlərini normal qaydada. Elə mi? İşsiz statusu almış, lakin dövlətdən sosial ödənişlər alan vətəndaşlara bu yardım bir dəfəli ödəmə nəzərdə tutulmuyor. Yəni, aldıqları vəsait özü ilə yardım hesab olunur. Onların işləməyə. Bəli, ünvanlı yardım ola bilər, müavinət, təqaüd alırlarsa, təkrar bunun üçün vəsait gözləmək əbəs yerədir. Yəni, bu olmayan, bir dəfəli ödəmə o vətəndaşlara verilməyəcək. Bir daha bildirir, burada ünvanlılıq prinsipi ədalətli yanaşma əsas götürdür və ödəmə nağdsız şəkildə vətəndaşlara bank xidmətləri vasitəsindən çatdırılacaq. Nə vasitəsilə, üzr istəyirəm? Bank xidmətləri vasitəsilə. Bəli, nağdsız şəkildə çatdırılacaq.
Aydın, teşekkür ederim Aydın da. Bəs bu ictimai işlərlə bağlı hansı yeniliklər var? 50 min səhv etmirəmsə ictimai iş yeri açılmalı idi və indi bax tutaq ki açıldı o iş yerləri, amma karantin dövründə insanlar o işə gedə biləcəklərmi? Bu dövrdə bəli tədbirlər planında işsiz vətəndaşların müvəqqəti məşğulluğunun təmin edilməsi məqsədi ilə 50 min haqqı ödənilən ictimai işlər yaradılacaq. Onunla bağlı artıq müvafiq prosedurlar işlənilib. Burada hal-hazırda karantin rejimi dövründə tələb olunan sahələr var vətəndaşlarımızı. Aha. Biz o işlərə yönəltməyi düşünürük. Burada dezinfeksiya deməli işləri ola bilər. Dezinfeksiya ilə məşğul olan qurumlara dəstək, onların əmək ehtiyatlarını artırmaq, müxtəlif sosial xidmətlərin göstərilməsi, 65 yaşdan yuxarı vətəndaşlarımıza sosial xidmətlər göstərilir, bu xidmətlərə yönəldilməsi. Yəni bir neçə istiqamətdə fəaliyyət növləri mövcuddur ki, bu karantin rejimində onların fəaliyyəti tənzimlənir, onlara ehtiyac var. 2 ay ərzində 50 min vətəndaşımızı biz əmək müqaviləsində işə götürməklə, haqqı ödənilməklə, yəni maaş, rəsmi maaş kartı ilə, bank hesabı ilə onları bu işlərə yönəldəcəyik və burada bir daha bildirirəm ki, müvəqqət məşğulluğun təmin istiqamətində real bir addım olacaq. Amma 50 iş yeri, mən düşünürəm ki, 50 min, hə. Mən düşünürəm ki, tutaq ki, 50 min iş yeri kifayət qədər yəni, problemi həll edə biləcək. Və müraciət də yəqin ki, onlayn olacaq, seçim prosesi də yəqin ki, olacaq burada, eləmə? Yoxsa elə müraciət əsasında götürüləcək sorğu-sualsız işə bu insanlar? Burada vətəndaşlarımıza biz tövsiyə edirik ki, karantin rejimini pozub, hər hansı bir məşğulluq mərkəzində getməyə ehtiyacı yoxdur. Evdə müvafiq internet resurslarından istifadə etməklə müraciətini həm sosial qovaz saytı vasitəsilə, nazirliyin saytı vasitəsilə, onlayn müraciət bölməsi vasitəsilə edə bilərlər. Həm də bayaq dediyimiz kimi işsiz statusu almaq üçün, bir dəfə ödəməni almaq üçün müraciətini ev-sosial.az portalında istifadə etməklə həyata keçirə bilərlər. Və bir daha xüsusilə qeyd etmək istəyirəm ki, bu proses 1 gün, 2 gün, 3 günə yekunlaşmır. Xüsusilə karantin rejimi dövründə bu proses icra olunacaq və vətəndaşlar da bu istiqamətdə təmkin olmağa dəvət edilir. Belə başa düşdüm ki, eyni anda çox müraciətlərin olması sistemdə problemlər yaradıb. Ona görə də çox sayda sistemin işləmədiyini söyləyən, iddia edən tamaşaçılarımız var, yazırlar, dayanmadan yazırlar. Və bunun da səbəbi odur ki, sistemin gücü çatmır birdən-birə bax bu qədər müraciətlərə. Elə anladım, doğru mu? Bəli, elədir ki, var və biz təbii ki, sistemin də təkmilləşdirilməsi işlərinə həyata keçiririk. Bəli, elə onu demək istəyirdim ki, çox güman ki, ehtiyac var ki, sistem bir qədər təkmilləşsin. Həmçinin vətəndaşlarımız tərəfindən əlavə nəsə suallar yaranarsa bu istiqamətdə 142 çağrı mərkəzində güclənilmiş iş rejimində 142 çağrı mərkəzi gücləndirilmiş iş rejimində çalışır. Operatorların sayı 100-ə çatdırılıb. Saat rejimi, iş rejimi gecə saat 12-yə qədər müəyyən edilib. Səhər 9-dan gecə 12-yə qədər çağrı mərkəzi demək vətəndaşların suallarını cavablandırır. Yəni yaranan suallarla bağlı da 142-yə müraciət etmək mümkündür. Təşəkkür edirəm. Fazil bəy, bizim soruşmadığımız amma sizin demək, vurgulamaq istədiyiniz hər hansı bir məqam qalmadı ki? Qaldısa buyurun, biz sizi eşidirik. Bir daha bildirirdik ki, vətəndaşlarımız işsiz, indiyə qədər məşğulluq mərkəzlərində işsiz kimi qeydiyyatda keçən vətəndaşlarımızda bununla bağlı hər hansı bir problem yoxdur. Onların sırasından dövlət tərəfindən sosial ödənişlər almayan vətəndaşlar yaxın zamanlarda bir dəfəlik ödəməklə təmin ediləcəklər. Xüsusi karantin rejimi dövründə isə, yəni bu dövr müddətində işsiz kriteriyasına uyğun gələn vətəndaşlarımız e-defis.sosial.az portalına müraciət edə bilərlər. Bununla bağlı biz xüsusi qrafik də açıqlayacağıq rayonlar və şəhərlər üzrə. Bugün ərzində vətəndaşlarımız bizim nazirliyin həm saytını, həm sosial şəbəkə səhifələrini izləsinlər, əlavə məlumatları aplikasiya çatdıracaq. İşsiz kriteriyasını bir daha təkrarlayardı zəhmət olmasa? İşsiz kriteriyası... Yəni, kimlər işsiz hesabı olunur? Yəni, bir çox insanlar özlərini işsiz hesab edirlər, amma haradasa qeydiyyatdadırlar, hansısa müəssisədə işə getmirlər, amma onlar reyestrdə onların belə başa düşdüyüm ki, qeydiyyatı varsa onlar işsiz sayıla bilməz. Bəli, məşğulluq haqqında qanunvericiliyi əsasən işi və qazancı olmayan,
əmək qabiliyyətli yaşda olan, əmək qabiliyyətli şəxs, işsiz şəxs hesab olunur. Mən istəyirəm məşğul əhali qruplarının da adını çəkəm ki, onlar konkret işsiz şəxs hesab edilmir kimi başa düşürsün. Əmək müqaviləsində işləyənlər, xidməti müqaviləyə işləyənlər. Bunlar işsiz sayılırlar. Bəli, uzla işləyənlər. Xidməti müqavilə ilə işləyənlər, sahibkarlar, mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olanlar, ailə kənd təsərrüfatının üzvləri, əyani təhsil alan tələbələr, bunlar məşğul şəxs hesab edilir və işsiz statusuna uyğun gəlir. Yəni, vətəndaşlarımız bu kriteriyaları nəzərə alıb, müraciətlərində... Bir də ailə kənd təsərrüfatının üzvləri, eləmi? Bəli, ailə kənd təsərrüfatının üzvləri də məşğul əhali qrupuna aiddir. Bu, məşğulluq haqqında qanunvericiliyin tələbidir. Mülkiyyətində yararlı torpaq payı olanlar da işsiz sayılmırlar. Belə, qalan bu istisnalardan yerdə qalan kim varsa, onlar işsiz hesab edirlər. Bir də, Fazil bəy, çox qısaca, məsələ burasındadır ki, indi bizim söhbətimizi eşidənlər də oldu, eşitməyənlər daha çox oldu, mən düşünürəm. Necəsə, bunu məlumatlandırmağa davam edəcəksinizmi? Bəlkə, nəsə bir sosial çarx şəklində, infograf kimi? Bu proses gedir, məlumatlandırma yüksək səviyyədə davam edəcək. Bizim sosial şəbəkə səhifələrində müraciət edə bilər vətəndaşlarımız, sorğularına operativ cavablandıracaq, həmçinin 143 çağrı mərkəzində. Sosial şəbəkədə səhifələrimiz var, səhifələrə. Bəli, o səhifələrdə vətəndaşlar yazıla bilərlər. Aydındır. Və bir də 142 qaynar xətti. Oldu, təşəkkür edirəm. Yorulmayasınız, bu arada işləriniz artıbdır və çoxalıb sizə uğurlar və yorulmamağa arzulurum. Və mənə elə gəlir ki, daxili xəbərlərdən çıxaq beynə.